Əlisi dəli, vəlisi dəli, qırılmışların hamısı dəli. Qurana, ekran tıklayın. Tıklayın, buralığı yıqaq, məni qız deyib saxlayan, arvat deyib saxlayan. Tıklayın, ay bacılar. Canım darıxmışdı, ona görə canını açdım. Sabahdan gəlirəm canınıza. Həyat dərsləri verməyə sizə. Yenə gecləri sizə yatırayım, mənə yiyin. Denizi qoşdu, Deniz burada yoxdur takibimdə. Deniz'in varını oturumda. Diyor ki Deniz. Ya ne hoşuş Deniz. Ekran tıklayın kızlar. Dosta etibar, yara vefa yok. Düz üreğinden vurulur aniden. Bakıram hayata.